Gün batan tərəfdən bir axşam çağı. Bir tanış çağırına gələn bir qadın. Bir axşam qapını döyəsi olsa. Qızılı saçları qızıl şəlalə. Ay cəmal üzündə gözü piyalə bir gözəl qapını açacaq o dəm. Baxıb üz gözümə. Baxıb əynimə. Karıxıb duracaq. Gülüb duracaq. Sizə kim lazımdır xala soracaq. Titriyən bir səslə deyəcəyəm mən də. Bir içim su üçün gəlmişəm qızım. Qanırılıb qaçacaq qızın su üçün. Dayanıb bir azca, durub bir azca. Gəldiyim yolla da dönəcəyəm geri. Ay, gümüş şəfəqlə gümüş suyuna boyayacaq yeri, çəkəcək yeri. Qayıdıb gələndə qızın su ilə görəcək ki, heç kəs yoxdur qapıda. Bir dəstə bənövşə, bir dəstə lalə, qapının ağzında biraz kənarda yanaşı qoyulub qalıb kəndarda. Şəlalə saçları qızılı qızın götürüb güllər dönəcək geri. Pəncərə önündə görəcək səni. Görəcək ki, durmuşsan pəjmürdə, dalğın, gözləri kədərli, bənizi solğun. Yəqin anlayacaq qızın hər şeyi. O səndən heç nəyi soruşmayacaq. Doldurub suyla billur güldanı. O sirli gülləri suya qoyacaq. O güllər, bənövşə, qızıl lalələr, uğursuz bir sevginin, uzun bir ömrün, çətin. Başı daşdan daşa dəymiş qadının günahı qəddini əymiş qadının ölvi məhəbbətə əlvidasıdır. Məni səndən alan bu yürək yollar sürünə sürünə qaydasıdır. İndidən görəm o yolları mən. O dönən yollarla dönəsi olsam, bir axşam qapını döyəsi olsam, o dəmir qapını açma üzümə. Sən Allah, tapşır qızına, açmasın qapını mənim üzümə. Qapılar sükutdan baxsın. Mən buna layiqəm. Layiqəm elə. Mən dönüb gedərəm. Gedərəm elə. Qapının ağzında düşüb qalacaq bir dəstə bənövşə, bir dəstə lalə.